Müəllim nə təəssüf? Müəllim bu prezidentin sərəncamı sizə aidiyyəti yoxdur. Deyib axı 65 yaşdan yuxarı çölə çıxmasın. Sizə aidiyyəti yoxdur. Bu icra hakiminin müavinidir. Prezidentin sərəncamın fərmanına məhəl qoymur. Görəsən bu Yardımlı rayon icra hakimiyyətində işləyən İmanov Zakir nəyə görə 70 yaşını gözləyir? Bu adamın axı 3 ildir, 4 ildir pensiya çıxıb. İş vaxtı keçib gedib, o deyir gəlin mən işləyəm 70-ə. 70-ə işləyəndən sonra deyəcək 80-ə qədər. Müqavilə ilə işləyir də 2 ildir, 3 ildir müqavilə. Bu kəndi batıran, bu kəndi də. Yardımlını, ümumi yardımlını məhv eləyən Zakirdir. Bütün məktubları məhv eləyib. Hə, hamısı lazım olan məktubu çatdırır, başçıya lazım olanı çatdırır. Xahiş edirəm bunun haqqında da bir tədbir görəcək. Çox xahiş edirəm və çox sağ olun.